Salam əziz şagirdlər, yenidən xoş gördük. Uşaqlar, bu günləri biz sizinlə yeni mövzu keçəcəyik. Mövzumuz qar dənəsidir. Dərslik səhifə 82-də olacaq mətn. Lakin, mətni oxumazdan əvvəl istəyirəm biraz düşünək uşaqlar. Siz yəqin ki, evdə qaynayan suyu görürsünüz və su qaynayandan bir müddət sonra hiss edirsiniz ki, artıq o azalır. Bəs o su hara yoxa çıxır? Heç bu haqda düşünmüsünüz uşaqlar? Və yaxud da siz yağışdan sonra yaranan gölməçələri görürsünüz. Amma bir müddətdən sonra baxırıq ki, o gölməçələr artıq yoxdur. Bəs bu necə? Bəs bu sular hara gedir? Gəlin əvvəlcə mətni oxuyaq. Elə bu mətin əsasında biz suallarımızın cavabını tapacağıq uşaqlar. Qar dənəsi. Qış idi. Lopa-lopa qar yağırdı. Pəncərənin qarşısında durub çölə baxırdım. Qar dənələri havada uçuşur, astaca yerə qonurdu. Pəncərəni açdım. Əlimi çölə uzatdım. Bu vaxt qar dənələrindən biri ovcuma düşdü. Sonra dilə gəlib danışmağa başladı. İstəyirsən, sənə necə yarandığımı danışım. Hə, danış, deyə sevinclə səsləndim. Onda mənə yaxşı qulaq as. Yay idi. Sən də o vaxt yəqin ki, tətildə idin. Məktəbə getmirdin. Düzmü deyirəm? Düz deyirsən. Bax, həmin vaxt mən dənizdə bir damla su idim. Uşaqlar, yenə mətində nömrələnmiş hissələr görürsünüz. Həmin nömrələnmiş hissələrə aid tapşırıq 5-ci tapşırıqdır. 5-ci tapşırıqda verilən biz yüksəldikcə yüksəldik, yerdən uzaqlaşdıq cümləsini həmin nömrələnmiş boşluqlarda yerinə qoyacağıq. Cümləni yadımızda saxlayırıq və uyğun hissədə biz həmin cümləni yerinə qoyacağıq. Burada birinci hissədə biz bu cümləni hələ yerinə qoya bilmərik, çünki bu hələ qar dənəsi özü haqqında danışır. Orada mənim kimi o qədər su damlası vardı ki, səhər axşam sağa-sola axır, bəzən bir yerə yığışıb, dalğa əmələ gətirir və qayalara çırpılırdıq. İsti bir gün idi, günəş od tutub yanırdı. Birdən halım dəyişdi. Buxarlandığımı hiss etdim, havaya uçmağa başladım. Başqa su damlaları mənim kimi buxarlanıb göyə qalxırdı. Biz yüksəldikcə yüksəldik, yerdən uzaqlaşdıq. Bəli uşaqlar, biz bu hissədə həmin cümləni qoya bilərik. Göydə buxar topaları bir-biri ilə birləşməyə başladı. Birləşdikcə böyüdük, böyüdük, buluda çevrildik. Bəzən günəşin, bəzən ayın və ulduzların qarşısını kəsirdik. Belə olanda hava tutulur, göy üzü qaralırdı. Külək bizi buradan ora, oradan bura qovurdu. Aylar keçdi, havalar soyumağa başladı. Günəş də yoxa çıxmışdı, elə bil hardasa gizlənmişdi. Kim bilir, bəlkə də yenə biz onun qarşısını kəsmişdik. Axı, indi əvvəlkindən daha böyük bulud topası idi. Göy üzünü gəzib dolaşmaqdan bezmişdik. Yer üzünə qayıtmaq istəyirdik. Get-gedə havalar daha da soyuyurdu. Şaxtadan titriyirdik. Yanımdakı su damlalarının birindən soruşdum. Biz niyə belə üşüyürük? Artıq qışdır. Birazdan şaxta bizi qar dənəsinə çevirəcək. Su damlası sözünü yenicə bitirmişdi ki, doğrudan da qara çevrilməyə başladı. Sonra mən qara oldum. Yavaş-yavaş başqa su damlaları da qara çevrildi. Havada uçuşmağa başladıq. Dənizdə olarkən biraz ağır idim, amma indi özümü çox yüngül və yumuşaq hiss edirdim. Artıq soyuqdan da üşümürdüm. Beləcə havada uçuşa-uçuşa yerə enirdik. Birdən sənin pəncərədən uzanan əlini gördüm. Ürəyimdən ora qonmaq keçdi. Külək istəyimi yerinə yetirdi. Səninlə dost olduğuma görə çox xoşbəxtəm, bunu deyib. Qar dənəsi qəfildən sustu. Diqqətlə baxanda onu bir damla suya çevrildiyini gördüm. Müəllif Səməd Behrəngi. Uşaqlar, mətni oxuduq, mətində qar dənəsinin başına gələn hadisələrlə tanış olduq. O necə qara çevrilib, daha sonra necə suya çevrilib, bu haqda oxuduq. İndi isə gəlin tapşırıqlara baxaq. Birinci tapşırığımız altından xətt çəkilmiş hansı söz əks mənalı sözlərin birləşməsindən yaranıb. Dərsliyimizdə qar dənəsi mətnində lopa-lopa, səhər axşam və gəzib dolaşmaqdan sözünün altından xətt çəkilib. Gəlin diqqət edək, görək hansı sözlər əks mənalı sözlərin birləşməsindən yaranıb. Birinci sözümüz lopa-lopa, diqqətlə baxırıq, bu söz təkrar olunub, lopa-lopa. İkinci sözümüz səhər, axşam. Bəli, səhər axşam əks mənalı sözdür uşaqlar. Sonuncu sözümüz isə gəzib dolaşmaq,
Bu isə yaxın mənalı sözdür, gəzmək, dolaşmaq mənasında. İkinci tapşırığa baxırıq, göy rənglə verilmiş dilə gəlib ifadəsini hansı ifadə ilə əvəz edə bilərik? Uşaqlar, dərslikdə yenə qardənəsin mətnində dilə gəlib ifadəsi verilib. Gəlin əvvəlcə o cümləni oxuyaq. Bu vaxt qardənələrindən biri ovcuma düşdü, sonra dilə gəlib danışmağa başladı. İndi isə gəlin variantlarda verilən dil açıb, dil-dil ötüb, dildən dilə düşüb mənalarını aydınlaşdıraq. Dil açmaq, uşaqlar, yəni danışmaq doğrudur. Dil-dil ötüb, yəni çox danışmaq, bəzən isə yersiz danışmaq. C variantında dildən dilə düşüb, yəni kimsə onun haqqında danışır. Bəs mətində işlənən dilə gəlib sözü bunlardan hansı mənaya uyğun gələcək? Bəli, dil açmaq, yəni qar dənəsi dilə gəlib danışmağa başladı, yəni dil açdı. Şola, dəstliyimizdə mətnin sonuncu abzasında isə iki cümləyə diqqətinizi çəkmək istəyirəm. Həmin cümlələrdə deməli, sözlər işlənilib. Gəlin, oxuyaq həmin cümlələri. Günəş od tutub yanırdı və göy üzü qaralırdı. Şola, günəş od tutub yanırdı cümləsində od tutub yanmaq, yəni İsindirmək, qızındırmaq mənasında ifadə olunub. Göy üzü qaralırdı birləşməsində isə. Göy üzü qaralırdı, o deməkdir ki, yəni artıq qaranlıq düşürdü, qaranlıqlaşırdı mənasında göy üzü qaralırdı kimi ifadə olunur. Şolar, indi isə mən sizə bir dinləmə mətni oxuyacağım və siz mətni diqqətlə dinləyəcəksiniz. Mətni dinləyən zaman dinlədiyiniz məlumatları çalışın, qeyd edəsiniz, çünki sonra dinlədiyiniz mətnlə bağlı sizə suallar verəcəm. Çay. Çayın vətəni Çindir. Orada lap qədimdən çay becərirlər. Bizim yerlərə isə çay cəmi 200 il bundan əvvəl gətirilib. İndi bu adi içkidir. Lakin qədimdə çay çox baha idi. Ona görə də çayı yalnız dövlətlilər içə bilərdilər. Çay isti və su sevən bitkidir. Azərbaycanda çay ölkənin cənubunda, Lənkəranda becərilir. Burada böyük çay plantasiyaları var. Plantasiya uşaqlar, yəni geniş çay sahələri hansı ki orada çay becərilir. Çay kollarının üstündə çoxlu yarpaq var. Amma bu yarpaqların heç də hamısı yaxşı çay hazırlamaq üçün yararlı deyil. Keyfiyyətli, ətirli çay ancaq kolun ucundakı açıq rəngli, incə, təzə 3 yarpaqdan alınır. Onları dərdikdən bir müddət sonra yerində yeniləri puçurlayır. Puçurlayır uşaqlar, yəni əmələ gəlir, cücərir. Çay ağacları həmişə yaşıldır. Qışda da yarpaqları olur, amma qışda çay yığmırlar. Çayı may ayından oktyabr ayına kimi toplayırlar. Bu müddət ərzində hər ağacdan 10-12 dəfə çay yığmaq olar. Çay yarpaqlarını həm əllə, həm də maşınla yığırlar. Çay çox xeyirlidir. O gümrahlıq gətirir, insana güc verir. Xəstələrə çox zaman təzə dəmlənmiş çay içmək məsləhət olunur. Uşaqlar, indi isə suallarla tanış ola bilərik. Nə üçün qədimdə çayı yalnız dövlətlilər içə bilərdilər? Azərbaycanda çay harada becərilir? Hansı yarpaqlardan çay hazırlamaq yararlıdır? Çayın xeyri nədir? Uşaqlar, bu suallara sərbəst şəkildə cavab yazacaqsınız. Dinlədiyiniz mətndə yadınızda qalan məlumatlardan istifadə edərək sualların cavabını dəftərinizdə yazarsınız. Belə uşaqlar, artıq dərsimiz yekunlaşdı və siz evdə 7-ci tapşırığı sərbəst işləyəcəksiniz. 7-ci tapşırıqda əsərin sonunda deyilir ki, qar dənəsi su damlasa çevrildi. Səncə bundan sonra onun başına hansı hadisələr gələcək? Uşaqlar, burada siz qar dənəsinin su damlasına çevriləndən sonra başına gələn hadisələri qısa şəkildə yaza bilərsiniz. Özünüz bir hekayə yaza bilərsiniz. Bəlkə də içinizdə hekayə yazmağı xoşlayanlar var. Elə bu tapşırıq onlar üçün bir xoş olacaq ki, onlar öz hekayələrini yazacaqlar. Digər tapşırıqlarımız isə dərslik səhifə 83-də tapşırıq 3, 4 və 6-cı tapşırıqlar yerinə yetirəcəksiniz.
3, 4 və 6-cı tapşırıqları yerinə getirəndən sonra uşaqlar həmin suallara əsasən siz həm də qar dənəsi mətninin hekayə xəritəsini hazırlayacaqsınız. Biz sizinlə əvvəlki dərslərdə hekayə xəritəsini necə hazırlama haqqında müzakirə etmişdik. Hekayə xəritəsini hazırlayarkən biz məkan, zaman, hekayənin baş qəhrəmanları, digər obrazları, həmçinin hekayənin məzmun və ideyasını hekayə xəritəsində qeyd edirdik. Belə uşaqlar, sağ olun, gələn dərslərdə görüşənə dək. Salam uşaqlar, necəsiniz? Ümidirəm, yaxşısınız. Dərslik, dəftər və qələmləriniz hazırdırsa, bugünkü dərsimizə başlayaq. Mövzumuz, pullarımız, pul qalığı. Gəlin, məsələləri bir yerdə həll edək. Məsələni həll etməzdən əvvəl onun ümumi məzmununa tanış olmaq lazımdır. Gəlin, başlayaq. Sevdə xanım mağazadan çanta aldı və kassaya 20 manatlıq verdi. Kassir ona 2 dənə 5 manatlıq, 4 dənə 1 manatlıq qaytardı. Sevdə xanım çantanı neçə aldı? Biz gündəlik həyatda da mağazada alış-veriş etdiyimiz zaman uşaqlar, kassaya ya malın dəyərində pulu veririk və yaxud malın dəyərindən artıq bir manatlıq təqdim edirik, kassir isə bizə onun qalığını qaytarır. Burada elə olacaq, kassaya 20 manatlıq verib. Deməli, biz 20 manatlıqdan çantanın qiymətini çıxsaq, pulun qalığını əldə edəcəyik. Və beləliklə, biz əgər verilmiş puldan pulun qalığını çıxsaq, çantanın qiymətini müəyyən edəcəyik. Bunu riyazi şəkildə də yazmaq mümkündür. Gəlin, həll etməyə başlayaq. 20 manat, yəni 20 çıx. Çantanın qiyməti bizə məlumdurmu? Xeyr. Bərabərdir. Hesablayaq. 5, 5, 10, 11, 12, 13, 14. Gördüyünüz kimi burada çıxılan məhsuldur. Deyin görək, bəs biz məhsul çıxılanı necə tapırdıq? Azalandan fərqi çıxırdıq. 20 çıx 14 bərabərdir. 6 yoxlayaq. Əgər çantanın qiymətini 6 manat müəyyən etsək, 20 çıx 6 manat bərabərdir 14 manat. Deməli, Sevda xanım çantanı 6 manat aldı. Növbəti məsələni həll edirik. Diqqətli olun. Ayşə 45 qəpiyə top, 2 manat 30 qəpiyə daxil aldı. O kassaya 5 manatlıq pul ödədi. Kassir ona nə qədər pul qaytarmalıdır? Təsvirə diqqət edək. 1 top 45 qəpik, daxil isə 2 manat 30 qəpikdir. Biz bu məsələni müxtəlif üsullarla həll edə bilərik. Əvvəlcə, Ayşənin aldıqları məhsulların ümumi qiymətini taparıq. Gəlin, müəyyən edək. 2 manat 30 qəpik üstəgəl 45 qəpik. Uşaqlar, siz bu cür misalları həll edərkən, ayrı-ayrıqda qəpiklə qəpiyə, manatla manatı toplamaqla da müəyyən edə bilərsiniz və yaxud hər ikisini ümumilikdə qəpiyə çevirməklə hesablaya bilərsiniz. Burada gəlin ayrı-ayrıqda tapaq. 30 qəpik, üstəgəl 45 qəpik, bu bərabərdir 75 qəpiyə. Burada 2 manat yazılacaq. Deməli, 2 məhsulun bir yerdə dəyəri 2 manat 75 qəpikdir. O kassaya 5 manatlıq ödədi. Deməli, biz ödədiyi pulları verdiyi puldan çıxsaq, kassirin ona nə qədər pul qaytarmalı olduğunu müəyyən edəcəyik. 5 manat çıx, 2 manat 75 qəpik. Gəlin, 5 manatı və 2 manat 75 qəpiyi qəpiklərə çevirək. 5 manat, biz bilirik ki, 1 manat 100 qəpikdir. Odur ki, 5 manat bərabərdir 500 qəpiyə. 2 manat 75 qəpik. 2 manat bərabərdir 200 qəpik. 200 qəpik üstə gəl 75 bərabərdir 275 qəpik. İndi çıxmağa başlayaq. Gördüyünüz kimi biz bunu sütun şəklində yazdıq. Təklik təkliyin, onluq onluğun, yüzlük isə yüzlüyün altında yazılmışdır. 0 çıx 5 mümkün deyil. O onluqdan kömək alır. Onluq da yüzlükdən kömək alır. Yüzlüyün sayı olacaq 4. Onluğun sayı olacaq 10, lakin o 1 onluğunu təkliklərlə təkliyə verəcək. Odur ki, özündə qalacaq 9, təklik isə bərabər olacaq 10-a. Başlayaq. 10 çıx 5 bərabərdir 5, 9 çıx 7 bərabərdir 2, 4 çıx 2 bərabərdir 2. Aldıq 225 qəpik. Gəlin bunu manat və qəpiyə çevirək. Bu zaman edəcək. Bəli, 2 manat
25 qəpik. Bu nəyi bildirirdi uşaqlar? Bəli, kassirin ona nə qədər pul qaytarmalı olduğunu. Bir dondurma 50 qəpiyədir. Alıcı 3 dondurma üçün kassaya 2 dənə 1 manatlıq verdi. Kassir ona nə qədər pul qaytarmalıdır? Deməli, uşaqlar artıq məsələnin məzmununa tanışdır ki, bizə bir dondurma 50 qəpikdir. Yazaq. 50 qəpik. 50 qəpik. 50 qəpik. Gəlin görək, 3 dondurma neçəyə bərabərdir? 50 üstəgəl 50 qəpik edir 100 qəpik, 100 qəpik üstəgəl 50 qəpik bərabərdir 150 qəpik. 150 qəpik yadda saxlayaq. Gəlin burada riyazi ifadə şəklində də yazaq. Alıcı 3 dondurma üçün kassaya 2 dənə 1 manatlıq verdi. 2 dənə 1 manat bərabərdir 2 manata. 2 manat isə gəlin qəpikliyə çevirək. 1 manat 100 qəpik olduğuna görə 2 manat bərabərdir 200 qəpiyə. Deməli biz 200 qəpikdən çıxmalıyıq 150 qəpiyə. Bu isə bərabərdir 200 çıx 150. Bəli. 50 qəpik. Vasifin 2 dənə 20 qəpikliyi, 4 dənə 5 qəpikliyi, 3 dənə 10 qəpikliyi var. Vasif 45 qəpiyə dondurma almaq istəsə, dondurmanın pulunu pul qalığı olmadan ödəmək üçün neçə müxtəlif variantı var? Baxırıq, 2 dənə 20 qəpik, 4 dənə 5 qəpik, 3 dənə 10 qəpik. Qalıq olmadan gəlin 45 qəpiyi müəyyən edək. Bir ədəd 20 qəpik, ikinci 20 qəpik, burada etdi artıq 40 qəpik, üstə gəl. 1 dənə 5 qəpik bərabərdir 45 qəpiyə. Bu birinci variant. Növbəti variant. 20 qəpik, 1 ədəd. İkinci qəpik pulumuz olacaq. 10 qəpik edəcək, 30 qəpik. Üstə gəl 10 qəpik, etdi artıq 40 qəpik. Üstə gəl 5 qəpik, bu da etdi 45 qəpik. Növbəti varianta baxaq. 5 qəpik, üstə gəl 5 qəpik, 10 qəpik. Üstə gəl 10 qəpik, 20 qəpik. Üstə gəl 20 qəpik, 40 qəpik. Və bir dənə 5 qəpik gəlsək, bu deyəcək 45 qəpik. Digər variantları tapmağı isə sizlərə tapşırıram. Dərslik səhifə 58, çalışma 4. Şəxsi gigiyenə qaydalarına əməl etmək, insanlarla ünsiyyət saxladığınız zaman sosial məsafəni qorumağı unutmayın. Bugünlük dərsimiz bu qədər. Hələlik! Salam uşaqlar, hər birinizi yenidən xoş gördük. Biz sizinlə bugün uşaqlar alqoritm və onun xassələri ilə tanış olacağıq. Alqoritmin nə olduğunu başa düşmək üçün gəlin bu şəkildə bir tapşırığa baxaq. Burada gördüyümüz kimi robot labirintin daxilində dayanıbdır. Biz onu hərəkət etdirmək üçün ona müəyyən əmrlər verməliyik. Labirintin içərisində robotu hərəkət etdirmək üçün biz ona, bax burada gördüyünüz əmrlər verə bilərik. İrəli addım at, sola dön, sağa dön. O kimi əmrlərdən istifadə edərək biz, bax bu gördüyümüz robotu labirintin içərisində hərəkət etdirə bilərik. Gəlin bu tapşırığa baxaq. Əgər biz robota, bax burada gördüyümüz əmrlər toplusunu versək, o zaman o necə hərəkət edəcək? Gəlin baxaq. İrəli addım at, irəli addım at, sağa dön və irəli addım at. Əgər robotumuz bu hərəkətləri icra etsə, o zaman gəlib, bax bu, gördüyümüz nöqtəyə çatacaq. Gəlin indi növbəti tapşırığa baxaq. Yenə biz robotu görürük. Labirintin içərisində robota eyni əmrləri verəcəyik, ancaq bu dəfə bizim sıralamamız fərqli olacaq. İrəli addım at, irəli addım at, irəli addım at və sağa dön. Bu hərəkətləri biz robota icra etdirsək, o zaman robotumuz gəlib, bax bu nöqtədə dayanacaq. Gördüyünüz kimi uşaqlar, biz bu alqoritmləri yazmaq üçün, yəni hərəkətlər ardıcıllığını tərtib etmək üçün eyni əmr bloklarından istifadə etdik. İrəli addım at, irəli addım at və sağa dön əmr bloklarından istifadə etdik. Bəs yaxşı, sizcə nəyə görə eyni əmr bloklarından istifadə etdiyimiz halda bizim robotumuz birinci halda bu nöqtəyə gəlib çıxdı, ikinci halda isə bu nöqtəyə gəlib çıxdı? Bunun səbəbi, əlbəttə ki, əmrlərin ardıcılığında etdiyimiz dəyişiklikdir. Bax, bu birinci alqoritmdə gördüyünüz kimi robot 2 addım irəli addım atır, daha sonra sağa dönüb yenidən irəli addım atır. İkinci tapşırıqda isə robot 3 dəfə ardıcıl olaraq irəli addım atır, daha sonra o sağa dönür.
Və buna görə də iki tapşırıqda bizim robotumuzun gedib çatdığı nöqtələr bir-birindən fərqli olur. Demək ki, alqoritm yerinə yetirdiyimiz müəyyən hərəkətlərin ardıcıllığıdır. Daha dəqiq desək, alqoritm məqsədə nail olmaq üçün icraçının, yəni hərəkətləri yerinə yetirənin, məsələn, bizim tapşırığımızda o robot idi. İcraçının yerinə yetirdiyi əmrlər ardıcıllığını təsvir edən bir əmrlər toplusudur. Gəlin biz burada baxaq görək, bizim robotun bax bu X nöqtəsinə gəlib çatması üçün biz ona hansı alqoritmi yazmalıyıq. Alqoritm burada verilmiş alqoritmlərə diqqətlə baxaq. Görürük ki, bizim robotumuz bax bu X nöqtəsinə gəlib çatmaq üçün iki dəfə irəli addım atmalıdır və bir dəfə sağa dönməlidir. İndi gəlin bunların içərisində bizə lazım olan alqoritmi axtaraq. Gördüyümüz kimi irəli addım at, irəli addım at, sağa dön və döndükdən sonra nöqtəyə çatması üçün bir dəfə də irəli addım atmalıdır. Yəni, bizə lazım olan düzgün alqoritm, bax, burada gördüyümüz bu alqoritmdir. Uşaqlar, bizim tapşırıqda baxdığımız bütün alqoritmlər mətin şəklində yazılmışdır. Mətin şəklində yazılan bu alqoritmləri biz insanlar rahat bir şəkildə başa düşə bilirik. Bəs yaxşı, bu alqoritmləri kompüter başa düşə bilərmi? Əlbəttə ki, kompüter bunları başa düşə bilməz. Biz bu alqoritmlərin, bu hərəkətlər ardıcıllıqlarının kompüterin başa düşməsi üçün onu proqrama çeviririk. Gördüyümüz kimi, alqoritmin kompüterə aydın olması üçün onu proqram şəklində yazmaq lazımdır. Proqramda dedikdə, baxın, bu bloklar nəzərdə tutulur. Burada biz blokları, yəni əmrləri birləşdirmişik və bu şəkildə bir proqram almışıq. Bugün biz sizinlə birlikdə həmin bu robotları labirint üzrə hərəkət etdirmək üçün onlara proqram yazmağı öyrənəcəyik. Yəni, həmin bu gördüyümüz əmrləri birləşdirəcəyik və beləliklə bir proqram tərtib etmiş olacaq. Gördüyümüz kimi yaşıl düyməni klikləyərək proqramı işə salacaq və işə saldığımız proqram əsasında robot hərəkət edəcək və bizim təyin etdiyimiz nöqtəyə gedib çatacaq. İndi isə gəlin tapşırıqlarımız üzərində bu dediklərimizi yerinə yetirək. Tapşırığa daxil olarkən tapşırıq pəncərəsi bu şəkildə açılır. Burada sağ tərəfdə bizim robotumuzu görürük və robotun gəlib X düyməsinə çatması üçün görürük ki, 2 addım irəli getməlidir. Həmin o 2 addım irəli getməsi üçün lazım olan blokları isə biz sol tərəfdə görürük və buradan blokları götürüb mərkəz hissədə birləşdiririk. Birləşdirdikdən sonra gördüyümüz kimi yaşıl bayrağı klikləyirik və bizim robotumuz hərəkət edir. Əgər düzgün icra etmişiksə, bu şəkildə bir pəncərə açılır və biz davam et klikləyərək növbəti tapşırığa keçirik. Növbəti tapşırığa baxaq. Bu tapşırıqda da eyni şəkildə gördüyümüz kimi robotun labirint üzərində hərəkət edib X-a gəlib çatması üçün biz proqram yazacağıq. Sadəcə burada digər tapşırıqdan fərqli olaraq dönmə əməli var. Yəni, biz burada sağa və yaxud da sola dön əmr bloklarının birindən istifadə edəcəyik. Gördüyümüz kimi bloklarımızı daxil edirik. İrəli addım at, irəli addım at. Daha sonra isə sağa dön əmr blokunu biz daxil edirik proqramımıza və sağa döndükdən sonra təbii ki, bir dəfə də irəli addım atmalıdır. Layihəni çalışdırırıq və gördüyümüz kimi robot bizim təyin etdiyimiz nöqtəyə gedib çatdı. Demək ki, proqramı biz düzgün tərtib etmişik. Gəlin, üçüncü tapşırığımıza baxaq. Bu tapşırığımız da digər tapşırıqlara bənziyir. Sadəcə burada diqqətli olmaq lazımdır ki, sağa və yaxud da sola dönmə əmr bloklarından düzgün istifadə etmək lazımdır. Gördüyümüz kimi, bizim robotumuz gəlib bax bu nöqtəyə çatmalıdır. Bunun üçün lazım olan əmrləri proqramımıza daxil edirik. İrəli addım at, 2 dəfə irəli addım atır. Daha sonra robot bir dəfə gördüyümüz bu nöqtədə sola dönür. Sola döndükdən sonra yenidən irəli addım atır və bir dəfə sağa dönüb yenidən 2 dəfə irəli addım ataraq gedib təyin etdiyimiz nöqtəyə çatır. Layihəni işə salırıq və görürük ki, proqramımız düzgün tərtib olunub, bizim robot lazım olan nöqtəyə gedib çatdı. Əgər bu zaman, proqram yazan zaman sağa və yaxud da sola dönmədə səhvlik etmişsinizsə, bu zaman bax bu oxu klikləyərək sağa-sola dönməni dəyişdirmək mümkündür. Gəlin növbəti tapşırığımıza baxaq uşaqlar. Burada bizdən soruşulur ki, sadalanan variantlardan hansı alqoritmdir? Biz qeyd etdik ki, alqoritm bir başlanğıcı, bir sonu olan və müəyyən bir məqsədi olan hərəkətlər ardıcıllığıdır. Gəlin cavab variantlarına baxaq. Masaya yaxınlaş, masanın üzərindən su qabını götür, gülü sula, masaya yaxınlaş və su qabını yerinə qoy.
Gördüyümüz kimi bu hərəkətlərin bir məqsədi var, hərəkətlərin bir başlanğıcı və bir sonu var. Demək ki, bu düzgün cavabdır və burada gördüyümüz hərəkətlər ardıcıllığı bir alqoritmdir. Və sonuncu tapşırıqda uşaqlar gəlin alqoritm haqqında öyrəndiklərimizi tətbiq edək. Alqoritm haqqında nə demək olar? Alqoritm məqsədə nail olmağa kömək edən əməllər ardıcıllığı mühümdür. Əlbəttə ki, biz tapşırıqda artıq gördük ki, əmrlər ardıcıllığını dəyişdiyimiz zaman robot bir dəfə başqa bir nöqtəyə getdi çıxdı, digərində isə başqa bir nöqtəyə çatdı. Təbii ki, burada əhəmiyyətli olan ardıcıllığı düzgün müəyyən etməkdir. Alqoritm yalnız kompüter yerinə yetirir. Bu, düzgün cavab deyil uşaqlar. Alqoritmi insanlar da yerinə yetirə bilər. Məsələn, ayağa durdum, getdim, dərsliyimi götürdüm və gəldim, dərsliyimi açdım. Bu, özü belə bir alqoritmdir ki, bunu insan icra edir. Ən mühüm olan məqsədə nail olmaqdır. Əməllərin ardıcılığı isə vacib deyil. Xeyr, bu düzgün cavab deyil. Alqoritmdə ən əsas məsələ əməllərin ardıcıl şəkildə yerinə yetirilməsidir. Alqoritmləri həm canlılar, həm də kompüterlər yerinə yetirir. Bəli, bu düzgündür. Biz artıq qeyd etdik. Alqoritm həm insanlar, həm də kompüterlər yerinə yetirir. Sadəcə kompüter yerinə yetirdiyi alqoritm adlanır proqram. Tapşırıqlarımız bu qədər uşaqlar. Sonda sizə pandemiya dövründə mütləq şəkildə riayət etməli olduğumuz qaydaları xatırlatmaq istəyirəm. Uşaqlar, əllərinizi daima yumağı, spirtləməyi unutmayın. Çölə çıxdığımız zaman maskadan istifadə etməyi və ən önəmlisi isə sosial məsafənizi qorumağı unutmayın. Növbəti dərslərə qədər hələlik.